Üzeri Bey, salamlayıram sizi, hoş gördük. Hoş gördük. Üzeri Bey, ne baş verir? Dünen geceden bütün dünya Moskva'daki terörü müzakirə edir. Saxlananlar var, bütövlükdə 11 nəfər, onlardan 4-ü terrorçulardır. Ukrayna istiqamətinə qaçmaq istəyiblər. Bryansk istiqamətində saxlanılıblar. Bu da müəyyən ipucuları verir ki, Rusya Ukraynadan şübhələnir və Serbiya prezidenti də deyir ki, bütün hallarda bunu Çeçen edib, İnguş edib, hər kim edib, hətta Kiyev edibsə belə dəxli yoxdur. Bütün hallarda Ukraynadakı müharibə genişlənəcək. Siz necə bilirsiniz, bu terrorda hansı hədəf güdülüb, Rusiyanın içərisində bir xof yaratmaq, əhalidə bir sabitlik əldən gedib fikrini formalaşdırmaq istəyiblər, yoxsa Rusiya bundan sonra Ukraynada daha böyük iri miqyaslı hücumlara başlayacaq deyə böyük yeni bir zəmin yarandı. Dünənki terror baş tutmuş hesab olunur. Çünki günə baxın, həftənin 5-ci günü özdə mühüm konsertdən öncə baş vermiş bir terror aktı. Terror Moskvada deyil, Moskva vilayətində, Krasnogorsk şəhərində olan, deməli Moskvaya yaxındır. Orada bizdə necə Bakı, Xırdalan belə yaxın olan şəhərlər və yaxud da ki Evet. qəsəbələrdir. Orada da Krasnogorsk da yaxındır. Hadisənin seçilmə yeri də təsadüfi deyil. Və bir neçə dəqiqə ərzində həmin o şəxslər terror əməlini həyata keçirib və rahat şəkildə də oradan uzaqlaşıblar. Düzdür, orada bir nəfəri deməli yerində həbs elədilər, amma yerdə qalan o 4 nəfəri indi Bryansk'da həbs olunub və efir versiyonunun da bayaq göstərdiyi kadrlardan görünür ki, Evet. atəş açıblar. Çox maraqlıdır ki, atəş açılan, yəni əmrə tabi olmayan Renault markalı avtomobildə atəş açılıbsa yaralanan yoxdur. Və yaxud da ki, hər hansı bir başqa əlamətlər yoxdur, deyirlər maşın çevrilib, amma maşın çevrilməyib. Yəni orada maşını böyük ehtimalla deməli atəşdən sonra özünüz də o görüntüləri görürsünüz ki, nə qədər deməli yerə əşyalar tökülüb. Bəli. İndi Bryansk deməli sərhədə yaxındır deyə dərhal Ukrayna versiyası Ağla gəlir. ağla gəlir. Amma gəlin unutmayaq ki, bu deməli hadisə nə birincidir, nə də sonuncudur. Beslanı unutmayaq, Nord Ostu unutmayaq. Yəni Bəli. bundan əvvəl, Martın əvvəlində Amerika Dövlət Departamenti məlumat vermişdi, həmin o indi Putin'in yanında belə yekə-yekə danışan Aleksandr Bortnikovun diqqətinə çatdırmışdılar ki, Moskvada və böyük şəhərlərdə terror aktının planlaşdırıldığı haqqında məlumat var. Amma nə danışırsınız? Bunlar özlərinin şəxsiyyətinə sığışdırmırlar axı. Belə Evet. məlumatları ciddiyə alsınlar, amma bu məlumat da öz təsdiqini tapdı. İndi dərhal yazıq tacikların üstünə atırlar. Axşam Medvedev deməli qızışmışdı, vurmaq lazımdı, ölümə ölümdü, dağıtmaq lazımdı. Oradan deməli Tu-90 deməli ağır bombardmançı təyyarələri havaya qaldırdılar. Onlar Xəzər dənizi üzərinə gəldilər. Xəzər dənizi üzərindən artıq Ukraynaya hədəfə almışdılar. Baxın, bu dəqiqəyə qədər, bax indi biz sizinlə danışdığımız dəqiqəyə qədər Rusiya prezidenti məsələyə münasibət bildirməyib. Bir neçə dəqiqə bundan əvvəl Bortnikov ona məruzə eləyib ki, Evet. bütün terrorçular həbs olunub. Problem deyil. Yəni məsələ ondadır ki, bu terror aktı baş verməyə bilərdi. Əlbəttə ki, baş verməyə bilərdi. Amma dünənləri görüntülərdən də görünür. Yenə də o Krokus City Hall'da qapılar bağlı, yəni o deməli Evet. insanların ehtiyat qapılardan çıxması ilə bağlı hər hansı bir tədbir görülmür. İndi bəzi dostlar dünənləri dərhal 5 nəfər Krokus deməli City Hall'un mühafizəsini tutub aparıb. Onların nəyi var? Onların bir elektroşok yerdir. Bir də ki o DNA deyirlər də, dubinkadır. Yəni avtomata qarşı onlar heç nə edə bilməzdilər və indi
Yani yine de başlayacaklar biraz sıkmağa, sıkma, boğmağa, salmağa. Bunlar netice çıkaran değil. Yine de diyorum ki bu Beslan'da baş veren bunların netice Yani nedir? Ukrayna'ya ağır zərbələr endirilecek mi bundan sonra? Daha şiddetli, daha ağır zərbələrlə karşılaşabilir mi Ukrayna? Yani bu terörün sizce? İndireceği takdirde bundan artığını alacak. Bilirsiniz neye göre əsəbidir. İndi siz de haberlerde bir gördünüz yəqin. Bugün de Rusya'nın daha iki neft emalı Bəli. zavodu vurulub, yani Bəli. Ukrayna tarafından. Belgorod Rusya vurulub. əlyalı qalıb. Onun zavodları demək olar ki, her gün sıradan çıxarılır. Artık dünəndən söhbət gedir ki, Belarusya'dan ve Azerbaycan'dan Rusya'ya benzin demeli alınsın. Çünkü Rusya benzin kıtlığıyla yüzleşecek. Çünkü o zavodlar artık sıradan çıkıp. Emir Bey, burada bilirsiniz necədir? Bu Aleksandr Bortnikov var ya, bu koca kurt. Bu Aleksandr Bortnikov 3 gün bundan evvel FSB'nin kolegiyası keçirildi ve Putin de orada yüksek ahval ruhiyayla Bəli. FSB emektaşları karşısında çıxış elədi. Onlara növbəti tapşırıqlar verdi. Bunlar da o kadar memnun idilər ki, bizim için yani böyle bir şerefti, bizim emeğimiz yüksek kıymetlendi. Bilirsiniz bugünleri Rusya'da dünen daha doğrusu baş veren hadise bir de onu gösterir ki devletin milyonlarla, milyarlarla vesayeti mənimsənilir. Bilirsiniz neye göre bu sözü diyorum? Ona göre ki bu xüsusi xidmət organlarının agentura şəbəkəsi o səviyyədə güclü işləməlidir ki, yani onlar İstənilən məlumatı yani yerindəcə, anındaca ondan xəbər tutsunlar. Ümumiyyətlə, Üzeyir bəy, siz özünüz də qeyd elədiniz. Yəni, müharibə şəraitində olan bir ölkədir Rusiya. Biz də müharibə şəraitində olmuşuq. Və müharibə şəraitində olan öz əraziləri, Belqorod, Kursk, neft zavodları vurulan bir ölkə və xüsusilə də bir həftə öncə Amerika, Britaniya kimi nəhəng dövlətlər tərəfindən xəbərdarlıq alan ölkə necə olub bu hadisə ilə bağlı bu qədər təhlükəsizlik tədbirlərini gücləndirməyib? Yəni, müharibə şəraitində olan bir ölkənin ərazisində minlərlə insanın yığışdığı bir yerdə konsert keçirilir. Bir şov olacaq və Rusiya dövləti bu qədər mi yəni arxayın imiş ki, onun ərazisində heç bir terror eləyə bilmir? Və hər kəsin gözünün önünün qarşısında əli silahlı şəxslər Moskvada girir konsert kompleksində və hamını güllə baran edilir. Heç kim onlara mane ola bilmir. Heç kim onlara müdaxilə eləyə bilmir. Mühafizəçilər öz başlarını götürüb qaçıblar. Və bu neçə dəqiqə ərzində indiyə olan artıq 93 nəfər həyatını itirib, 183 nəfər yaralı var. Yəqin ki, rəqəmlər artacaq. Yəni, bütün bunlar necə baş verir? İstənilən müharibə şəraitində olan dövlətdə təhlükəsizlik tədbirləri o qədər 2 qat, 3 qat güclü olur ki, onun ərazisində kiçik bir təxribat belə baş verməsin. Emir Bey, bu Rusya devletinin rehberliğinin məsuliyyətsizliyini, xüsusi xidmət organlarının məsuliyyətsizliyi deməkdir. Sən müharibə aparırsan, eyni zamanda da bu cür boşluqlara yol verirsin. Bunun başqa cür adı yox da, bilirsiniz, mən bunu hər zaman demişim, bunu sizin efirinizdən de bir daha təkrar edirəm. Döymə mənim taxta qapımı, döyməyim sənin Bəli. Dəmir qapını. Bəli. Ukrayna'nın arazilerini bombardıman edersen, Ukrayna'nın kadim şehirleri Odessa'dı, Lvov'dı, diğer Kharkov ve diğerlerine sen vurursan, üzülsen, adama diyorlar sen lotusan, lotunun devamı iki tane başka lotu çağırdılar, üzülsen bu ifademe göre. Yani bugünleri yani o formada yani Rusya cevabını alır ve bundan da ağır cevabını alacak. Siz öyle bilirsiniz ki Putin için yaxşı mənzərədir. Bu yüze yaxın ölenler arasında Allah rahmet eylesin Azerbaycanlılar da var. Bəli. İki nefanın adı hallanır. Bəli. Yani hiç o da məlumat değil. Çünkü orada Hüseynov Vüqar oğlu ya senedini doğru düzgün okuyabilmemle. Böyle Sevinç Rüstemov adı da Allah öyle olsun ki yani yalan olsun. Herhalde İnşallah bir yalan olur. Ne bilgi ne bilgi. Bu Nordosta, Nordosta Emir Bey onu da diyeyim. Bizim zamanlar bazen hatırlanırlar. Bizim Azal'ın prezidenti var idi. Cangir demeli Əsgərovun hanımı Zaroç Əsgərova da görevlər arasındaydı. Bu Nordost hadisesi ki oldu. Biz bir
Azərbaycan keçirdik, orada xeyli Azərbaycanlılar var. Əlbəttə ki, bilirsiniz, bu terror lənətlənməlidir. Biz terroru yaşamış insanlarıq, biz terroru öz həyatımızda görmüş insanlarıq. Ona görə də biz terroru lənətləyəndə dünyanın çoxu eləmin o Rusiyada qulaqlarını sallayıb belə-belə reaksiya vermirdi də. Biz deyəndə ki, bizim Bakı metropoliteni partladılırdı, 106 sayılı avtobus yadınıza gəlir o vaxtın. Partladıldı, neçə Azərbaycan insanı qətlə yetirildi. Dünya buna susurdu. Bugün dünya o bizim vaxtı ikən illər öncə yaşadı. Bu terroru yenə də əvvəla lənətləyirəm və bu terrorun necə olur ki, deməli, müharibə aparan ölkədə yəni silahlar görün harda yəni danışır. Moskvanın paytaxtında bir addımlığında. Bilirsiniz, Emir bəy, indi adama deyərlər ki, bu silahlar necə olur? Bu indi hələlik təxmin eləyir. Dağıtırlar taciklərin üstünə. Bu taciklərin əlinə necə bu silahlar gəlib çıxır? Necə olur ki, Moskvanın yaxınlığında iki nəfər və yaxud üç nəfər gedəndə dərhal Moskva polisi saxlayır. Anakoyidin suda nə bilim nə var əlində, əlini yoxlayır, ayağını yoxlayır, hər şey yoxlayır. Bəli. Bunlar silahla, deməli, Renault markalı avtomobildən çox rahat şəkildə gəlir. Mən səhər-səhər gecəni də qulaq asırdım, səhər-səhərində də deməli, o avtomobili yiyəsi tacik olub, satıb yoldaşının qardaşına satıb, yoldaşının qardaşı da bir başqa tacikə satıb, yəni həmin o Renault markalı avtomobil var, hansı ki indi göstərir. Yəni, söhbət ondan gedir ki, İndi hələ avtomobilin taciklər tərəfindən alınması o demək deyil ki, məhz bunu taciklər eləyiblər. Baxın, IŞİD artıq öz üzərinə götürür ki, bəli, biz eləmişik, bunu Amerikada təsdiqləyir. İndi gəlin, bu bədbəxt Ukraynanı da axşamdan Medvedev yaxasını cırıb dağıdır ki, bu Zelenski buna görə cavab verməlidir. Mən demirəm, mən, əgər Ukrayna eləyibsə, bu Ukrayna xüsusi xidmət orqanlarının uğurudur. Yəni, əgər sən belə deyək də, həm müharibə aparırlar, həm də ki, yəni Rusiyanın daxilində, özdə bir addımlığında yəni bu hadisələri həyata keçirir. Bir sözlə, yenə onu qeyd eləmək istəyirəm ki, Rusiya çox məsuliyyətsiz bir dövlətdir. Mən bu hadisə bir daha onu göstərir ki, Rusiyanın rəhbərliyi, baxın, Putin səhərdən axşama kimi gülür, danışır, oynayır, yəni bu müharibə aparır, əslində qalsın müharibənin başa çatmasını fakti olaraq uzadırlar, həm Ukrayna tərəfdən həm Rusiya tərəfdən, amma doğrudan da böyük faciədir, Emir bəy. Yəni, açıq doğru lazımdır, böyük bir faciədir. Yəni, bu qədər günahsız insanlar... Çox təəssüflər olsun ki, hər iki tərəfdən dinc insanlar bu siyasətin, bu konfliktin qurbanı olurlar. Yəni, hər iki tərəfdə heç bir dinc insanın bir günahı yoxdur bu hadisələrə görə. Və Rusiya Ukraynanın mülkü məntəqələrini vurur, insanlar yaşadığı yerdə binaya raket düşür, həyatını itirir. Və yaxud da indi əgər həqiqətən də bunu Ukrayna tərəf edibsə də, Ukraynada olan kəşfiyyatçılar və yaxud da onların təlimat verdiyi şəxslər gəlir, konsert zalına daxil olur və insanları güllə baran edirlər. Yəni, çox təəssüflər olsun ki, iki Slaviyan xalqı, iki Slaviyan dövləti bir-birinə qarşı belə bir düşmənçi münasibətdədirlər. Və bu hadisələrin görünür ki, bundan sonra rəngi daha da tünd olacaq, daha da qara olacaq və vəziyyət daha da mürəkkəb şəkil alacaq Rusiya-Ukrayna müharibəsində. Yəni, hətta Ukraynanın bu hadisələrə əli olmasa belə. Bilirsiniz, Emin bəy, mən deyim ki, müharibə aparan ölkələrdə mən ölüm, sən ölüm söhbəti yoxdur. Yəni, hər hansı bir belə deyək də, humanistikdən söhbət gedə bilməz və getmir. Çünki bu qarşı tərəfi zəiflətmək üçün əlində olan bütün resurslar, necə deyərlər, keçərlidir. Əgər bunu taciklər eləyibsə, deməli, Ukraynaların bu da plusudur ki, yəni hətta taciklər vasitəsilə də bu problemi, belə deyək də, bu şəkildə qabarda bildilər. Yenə də deyirəm, mən lənətləyirəm kimin etməyindən asılı olmayaraq. Amma məsələ burasındadır ki,
3 gün bundan qabaq Putin Federal Təhlükəsizlik Xidməti əməkdaşları qarşısında çıxış edir. Onlara təşəkkür edir. Siz belə yüksək səviyyədə deməli iş aparırsınız. İndi isə Botnikov girir onun yanına, deyir ki, 100-ə yaxın idi. Yəni rəqəmləri də gizlədilər əmirlə. Rəsmi rəqəmlər Botnikov Putinə deyir ki, 60-dan artıq bir qədər artıq adam, amma 91 nəfərin artıq siyahısı var. Nə mənası var bunu gizlətmək? Rəqəm böyükdükcə bunlar qorxurlar axı. Böyük faciədir, başa düşürsünüz. Yəni bu günahsız insanlar, bu qədər günahsız insanlar məsuliyyətsizliyin qurbanı olublar. Özdə yenə də onu qeyd edeyim ki, o ən böyük mənə çox ağrıdan bilirsiniz nə oldu? İnsan ölümü öz yerində. Müslüm Məqamayevin orada muzeyi var idi. Deməli, o muzey tamam sıradan çıxıb. Orada Müslüm Məqamayevin əşyaları var idi. Baxmayın, Azərbaycan mədəniyyətinə bağlı insandı, onunla bağlı xeyli dəyərli orada eksponatlar var. Üzr istəyirəm. Yəni, demək istəyirəm ki, o muzey də sıradan çıxdı, başa düşürmüşsün. Yəni, çox məsələ var. Ona görə də bu terora qarşı Amerikaya xəbərdarlıq eləyirsə, Rusiya yekəxanalıq eləyib bu xəbərdarlığı qulaq altına vurmamalı idi. Yəni, bu, özdə siz deyirsiniz ki, ötən həftələrdə, yox, bu martın əvvəlində idi, dəyərli Emil Bey. Bəli, bəli, bəli. Martın əvvəlində bunlar... Doğrudur. Xəbərdarlıq elədilər ki, belə bir yəni hadisə ola bilər. İndi nəzərə almadılar, deyir, özü yıxılan ağlamaz. İndi bugünləri indi görə bu nəhəng əjdaha hansı müraciəti eləyəcək, nə deyəcək. Amma mən açığın demək istəyirəm ki, Bortnikovdur, Narışkindir, sonra orada Patruşevdir. Bunlar qoca, qoca. Rusiyanı bədbəxtliyə aparan, belə deyək də, o məmurlardır. O Bortnikovun hayı gedib, vayı qalıb. Onun nəyi saxlayırsan? O, bu adam özünü güclə idarə edir. Düzdür, Bakıya da bu yaxınlarda gəlmişdi. Federal Təhlükəsizlik Xidməti, mən başa düşürəm, bir enerjili insan olmalıdır, hadisələrlə ayaqlaşa bilməli insan olmalıdır. Siz bu günləri Rusiyanın faciəsi, onun rəhbərliyinin, o belə deyək də, alkoqolika qurşanmış Medvedev tipli, nə bilim, alkoqolika qurşanmış Zaxarova tipli, ya və yaxud da ki, Lavrov tipli, elə siyasi və hərbi rəhbərlikdə olan naşıların və savadsızların o idarə etməsinin qurbanı olub. İndi, baxın, Tacikistan Xarici İşlər Nazirliyi deyir ki, sən məni birbaşa bugünləri taciklər hədəfə çıxarırlar və təsəvvür edin ki, bugünləri doğmasını, yaxını itirən adam üçün tacik millətindən olan adam, onun yanında, qonşusunda və yaxud da ki, Moskvada, Leningradda, digər şəhərlərdə olan nə deməkdir? O potensial, o belə deyir, qurban deməkdir. Yəni, mən övladımı itirmişim, orada siyahıya baxıram, ana ölüb, qızı ilə orada, deməli, cavan ailələr həyatını itiriblər orada, bütün bir ailələr, yəni, dəhşətdir. Bilirsin, sən biraz, belə, necə deyirlər, sənin etiqin olmalıdır, biraz sənin ağırın olmalıdır. Mən səhər saatlarında Aleksandr deməli, Venediktova qulaq asırdım. Deyir ki, siz taciklərinin adını çəkməklə faktik olaraq bu günləri öz bir yaxın müttəfiqinizi də özünüzdən narazı salırsınız. Deyir, özür istəyirəm, o ifadə var. Bir meşə çaqqalsız olmayın. Da Allah uzaq arasın, hansısa bir yolunu azmış Azərbaycanlı orada olsaydı o, bilirsiniz, cinayətkarın vətəni olmur da, millət olmur. İndi nə edəcəklər? Bunlar Azərbaycanın üzərinə baskı eləyəcəkdilər. Ona görə belə məsələlərdə diqqətli olmaq lazımdır. İndi pasport takılıb, nə bilim, 4 nəfər tacikin adı. İndi yaxşı, bu bir araşdırılmalıdır. Sonra isə elan olunmalıdır ki, təbii, bu hansı istintak etməlidir. Bəli, ona görə də belə məsələlərdə bilirsiniz necədir? Öz səhvlərini diqqəti özlərindən yayındırmaq üçün tacikləri hədəfə gətirirlər. Mən demirəm, mən burada Tacikistanın vəkili deyiləm, amma istənilən halda yəni cinayətkarlar azdır, Rus cinayətkarı azdır, Rus banditi başkəsəni azdır, Qafqazdakı belə deyək də Gürcü, Erməni, Azərbaycanlı hər cürəsi var da. Mən də açıq demək lazımdır, bunu buradan çəkinmək lazımdır. Biz hər gün öz ölkəmizdə nə qədər xəbər oxuyuruq ki, biri vurdu, digərini öldürdü, biri vurdu, digərini
Anladım. yaraladı. Bu biz cinayete meyilli insanın milleti olmur. Normal insan normal adım atır. Ama dünen Moskva'da baş veren terör, ben size diyorum Emir Bey, bunlar bundan da netice sarmayacaklar. Ben size dedim ki bu Federal Tehlikesizlik Hizmeti çok tehlikeli bir kurumdu. Bunlar Beslan'da binaları patlattılar. Moskva yakınlığında binaları patlattılar. Subut da olundu. Subut da olundu ha. Yani sonra başladılar orada koşun yer etmeye, dağıtmaya, vurmaya. Doğru. Ne bileyim, bunlar hamısı yakın tarihte olup. Ona göre de bugün bakın görün nece bunları, bilirsiniz bunun neyle? Bir cümle de değil mi Emil Bey? Selim. Çok sizi ve de izleyiciyi yormayayım. Oktyabr'ın 7'sinde özüne tam emin olan bir İsrail'de, Oktyabr'ın 7'sinde hafta sonu hamı belediyede o böyle emelli başlı rahatlanmışlar ki artık iş haftası başa çatır ve ne oldu? Hamas Oktyabr'ın 7'sinde İsrail'e büyük faciələr yaşattı. Yanınıza gelir de bu 6 ay bundan kadar olur. Böyle bir sanki dünün olur. Ben de 5. gün akşam saatlerinde saate bakın. 18 dakika ərzində hadiseler 18 dakika ərzində olub. Deməli o silahlılar içeri girenden 18 dakika sonra artık kamuflajı silahı da atıblar ve oradan da uzaklaşırlar. 18 dakika ərzində bunlar bu terör aktını hayata geçirirler. Deməli her şey bunlar icraçılar. Yani o terörü planlaştıranlar. Bel. Yani bu icraçılar değil. Bunlar sadece onlara bunlara deyiblər falan vaxtı gedirsin falan yerde gedirsin işinizi görürsün dayıdır. Tabi getir. Yani bu terör baş tutmuş hesabı olmadı. Yani ay terörün kabağını öldüren yadırtı bir vəziyyət idi Emir Bey. Onu da deyim ki deməli pazarına gəlib Krokus City yanır. Xüsusi təyinatlar yoxdur. Ha, bəs indi sual eləyirəm həmin o Bortnikova, həmin o Şayğıya, həmin o, nə bilim, Kalakolçova. Harada ölüb sizin o vertolyotlar? O Moskva vilayətinə bilirsiniz də, orada dəqiqələrlə. Bir də sizin xüsusi təyinatlar, hansı ki Moskva, Krasnogorskda olan xüsusi təyinatlar harada ölmüşdür? İndi düşüblər bir-birini ittiham eləməyə ki, xüsusi təyinatlar gec geldi, ona göre pazarlılar içeri girebilmedi. Aslında təlimat esasında doğrudur ki, pazarlı içeri girebilmezdi. Çünkü pazarlı bundan evvel olup bir neçə dəfə, yani düşüblər pazarı böyle de yangının söndürülmesine, sonra özleri hədəfə çevrilir. Bakın görün Krokus City Hall yani tanınmaz hala düştü. Yani o eğer dövlət qurumları vaxtında dəqiqələr ərzində müdaxilə eləsəydilər belki de həm müəyyən işleri görmək olardı, həm de o büyük bir ticaret mərkəzi orada minlərlə insan işləyirdi, minlərlə insan doğru. Həm dincəlirdi, həm bütün infrastruktur vardı, belə tanınmaz hala düşdü. Çox təəssüflər. Yəni bu bir daha Rusiyanın, yəni məhz uzun illər idi. O bayaq dediyim Beslan, sonra Nord-Ost, bunlar 90-cı illərin belə deyək də çevrəsində olan hadisələr idi. Rusiya 2 il bundan qabaq 3-cü ilə keçmiş idi. Ukraynada başladığı bu avanturadan sonra dünya necə deyirlər tamam dəyişdi və bugün Rusiyanın öz arasında da yani müharibə artık hiss olunur. Putin'in özünü böyle yeşil yeşil aparması değil. Bugün Rusya insanları da Belgrad'da bugünleri Ukrayna yeniden Belgrad arasında hücum edib. Orada ölenler var, evet. Yaralananlar var. Bilirsiniz müharibədir bu. Yürgen şu anda deyim ve yekun astırım. Dünən Peskov ilk defa dile getirdi ki bu müharibədir. Müharibədən necə olmalıdır ki? Bəli. Dünənə qədər axı bunlar xüsusi hərbi əməliyyat deyiblər. Hə, indi xüsusi hərbi əməliyyat desəm bunlarımızı 40-ı çıxıb, 40-dan sonra artıq demək olar da deyir ki, bu müharibədir. Nə oldu ha, Peskov, Dima, dünənə kimi deyirdin ki, biz xüsusi hərbi əməliyyat aparırıq, denatifikasiya, demilitarizasiya aparırıq. Amma dünəndən isə artıq müharibə sözünü dilə gətirir. Əlbəttə ki, müharibə gəlib uşaq bunların qapısını dıngıldadır. Ona görə yavaş-yavaş etiraf eləməyə başlayıblar. Doğrudur, doğrudur. Üzeyir Bey, çox təşəkkür edirəm sizə. Dəyərli dostumuz, minnətdaram efirimizə bağlandınız. Çox maraqlı fikirlərinizlə də izləyicilərlə bölüşdünüz. Çox təşəkkürlər.